Trapesiyanın sahəsi. Trapesiyanın oturacağının hər hansı nöqtəsindən digər oturacağı özündə saxlayan düz xəttə çəkilən perpendikulyara bu trapesiyanın hündürlüyü deyilir. Trapesiyanın bu şəklində H trapesiyanın hündürlüyünü bildirir. Göründüyü kimi hündürlüyü olan H hər iki oturacağa perpendikulyardır. Oturacaqlar yuxarı oturacaq B, aşağı oturacaq isə A ilə işarə olunmuşdur. Trapesiyanın sahəsi oturacaqları cəminin yarısı ilə hündürlüyü hasilinə bərabərdir. S bərabərdir. A plus B bölmə 2 vurmaq H. Bu şəkildə gördüyümüz trapesiya bərabər yanda deməli verilmiş trapesiyanın H trapesiyanın hündürlüyü, B yuxarı oturacaq, A aşağı oturacaq, L isə trapesiyanın orta xəttidir. Trapesiyanın sahəsi orta xəttinin uzunluğu ilə hündürlüyü hasilinə bərabərdir. S bərabərdir L H. Şəkildə verilənlərə görə trapesiyaların sahələrini tapın. Göründüyü kimi birinci şəkildə yuxarı oturacaq 6, aşağı oturacaq 10, hündürlük isə 8-dir. Trapesiyanın sahə düsturunə görə burada oturacaqlar toplanır və hündürlüyə vurulur. Əlbət ki, yarısı hesablanmaq şərti ilə. Şəkildə verilənlərə görə trapesiyanın perimetrini və sahəsini tapın. Bu məsələlərin həllini sizə tapşırırıq. Sağ olun.